Salam dostlar, mən bugün Seymur Baycanın Qanun Nəşriyyatında çap olunan deməli, mənasız hekayələr kitabından qısaca söz açmaq istəyirəm. Yadımdadır, biz 2000'in əvvəllərində Vahid Bayezyevinə gedirdik və ora çoxlu belə deyə, yaşlı nəsil nümayəndələri gəlirdi, onlar şeir yazırdılar və adətən onların əksəriyyəti uğursuz şairlər və uğursuz qəzəlxanlar idi. Darıxmamaq üçün ora toplaşırdılar, bir-birinin şeirlərini müzakirə edirdilər. Mən gənc bir qələm adamı və şeiri az çox bilən o vaxtı şeiri az çox bilən adamlardan biriydim. Düşünürdüm ki, bu adamlarda çatışmayan nədir, yəni bu adamlar niyə yaza bilmirlər? Doğrudan da baxırdım ki, müəyyən qədər istedadlı olan insanlar da var, yəni belə deyək, təbii ilhamı olan insanlar da var. Amma yaza bilmirlər. Mən bir uzun müşahidələrdən sonra, yəni bir aylarla ora gedib gələndən sonra bunu özüm üçün aydınlaşdırdım. Yəni bu adamlar mənalı söz demək istədikləri üçün yaza bilmirdilər. Yəni onlar üçün də məna bilirsiz klassik anlam daşıyırdı yəni. İbrətamiz şeylər, olduqca mənalı olmaq istəyi, həddindən artıq mənalı olmaq, həddindən artıq hikmətli olmaq istəyi. Yəni onları nəinki istedadsız bir duruma, hətta komik bir duruma salırdı. Hansı ki 20-ci əsrdə artıq futuristlərin, dadaistlərin belə bir istiqaməti var idi ki, biz sözlərin, mənaların baskısından, mənaların istismarından, mənaların zəncirindən, qəfəsindən xilas eləmək istəyirik. Yəni doğrudan da biz modernist ədəbiyyata nəzər salsaq görərik ki, klassik mənada o əsərlərin mənası yoxdur yəni. Sizi əmin edirəm, məsələn, klassik yanaşma ilə götürsək, nə Faulkner'in romanlarını, nə Joyce'un, tutaq ki, Willis'ini, nə Proust'un məşhur itmiş zaman axtarışında əsərinin, nə tutaq ki, Nabokov'un Lolitasının heç bir mənası yoxdur. Bax, elə axırıncını biz götürək, təsəvvürlə hansısa bir klassik mənaya odaklanmış bir qələm adamına biz başa salmaq istəyirik ki, bir kişi evlənir, öz deməli, yanında gələn, evləndiyi qadının qızlığına deməli qızına, yəni özünün qızlığına bunun belə deyək, buna qarşı bir şəhvət hissi yaranır və qəfil arvadının maşın qəzasında həlak olması buna böyük bir fürsət yaradır və bu gedir bütün roman boyu o qızla eşq macəraları yaşayır və deməli yaşına çatmayan, yetkinin yaşına çatmayan bir qızla. Yəni burada klassik mənada məna yox, hətta mənasızlıq, hətta biraz namussuzluq görəcəklər o insanlar. Halbuki doğrudan da klassik mənada, bəlkə də elə müasir mənada da məna dalınca düşmək yazıçının ən böyük fiyaskosudur. Yəni bu mənada Seymur Baycanın indi bizim qanun nəşriyyatında çıxan kitabının mənasız hekayələr adlandırması mənə elə gəlir arifə bir işarədir. Və ilk baxışdan yəni insanları bəlkə də biraz qıcıqlandıra bilər, ancaq bu söhbətləri bilən adam üçün bir işarədir və mən bu hekayələrin adını təvəzzükarlıqdan çox egoistik hesab elədim doğrudan da. Amma hekayələrlə tanış olandan sonra düzdür, zaman-zaman bunların bir çoxunu biz oxumuşduq. Hekayələrlə tanış olandan sonra gördüm ki, kitabın adı uğursuz seçilməyib. Burada demək, mən tənqidçi dostumuz Cavanşir Yusifli'nin Seymur Baycan haqqında yazdığı məqalələrin birində bir cümləni yada salmaq istəyirəm. O demişdi ki, Seymur Baycan boşluğa toxunmağı bacaran bir yazıçıdır. Yəni bu nədir? Əslində Seymur Baycanın özünün mənasız dediyi məsələni Cavanşir Yusifli belə deyək, daha yeni bir ifadə ilə onu dəqiq deməli göstərir bizə. Yəni boşluğa toxunmaq nədir? Yəni ilk baxışdan burada heç nə yoxdur. Belə deyək, yazıçı üçün burada çörək yoxdur, yazıçı üçün burada hər hansı bir özünü göstərmək imkanları yoxdur, amma əslində daha çoxu var. Yəni biz, mənim özümdə də olur, biz də əsərlərimizin maraqlı alınması üçün bəzən ekstrem hadisələrə qaçmışıq, ekstremal vəziyyətlərə qaçmışıq. Sonralar sənəti dərk elədikcə görürsən ki, bunlar İzzət Bağırovun kliplərində, nə bilim, tamaşaçını təsirlənməyə hesablanmış diletant, deməli, sujetlərə oxşuyur. Təbii ki, əgər sənətkarlıq həlli yoxdursa, ola bilər ekstremal bir, tutaq ki, Dostoyevski kimi ekstremal bir sujeti götürürsən, bir cavan oğlan gedir, qoca qadını öldürür. Orada artıq sənətkarlığı göstərirsən, amma ümumilikdə məhz boşluğa toxunub sənətkarlığı göstərmək sözün bir mənasında çox çətindir. Yəni, çünki burada oxucunu ilk baxışdan cəlb eləyən heç nə yoxdur da.
Başqa yandan da çox asandır. Çünki yazıçı yazıcı ağır hadisəyə girişmir ki, orada uğursuzluğa düşar olsun da. Bəzən biz elə hadisələrə girişirik ki, hadisənin özü bizim yazdığımız mətindən qat-qat güclü olur. Yəni burada biz uduzuruq. Ancaq boşluğa toxunan yazıçılar, tutaq ki, heç bir ilk baxışdan ədəbiyyat üçün material verməyən bir məsələdə artıq başlayıb çox belə deyək, ciddi sənətkarlıq göstərirlər. Məsələn, elə Folklerin adını çəkdi, onun Hayküy və Hiddət romanında roman nəyə həsr olunub? Qolf sahəsini satır bir ailə və qolf sahəsini özünə doğma bilən Bünyamin, Benjamin, o biraz həm də əqli qüsurludur, həmin deməli, qolf sahəsinin satılmasını özünə dərd edir. Deməli, Hayküy və Hiddət kimi dünya şedevri, belə deyək, bu cür dırnaqarası mənasız bir sücətlə başlayır. Yəni, qolf sahəsini satmışam və bunun həsrətini çəkirəm. Yəni, ilk baxışdan bu cürdür. Seymur Baycanda da bu cürdür. Xüsusən, məsələn, mən qeyd eləyərdim qabanları gözləyərkən hekayəsində. Məna bundan ibarətdir. Yəni, iki ovçu gedir, qabanları gözləyirlər. Heç qabanlar da əslində gəlmir, orada söhbət edirlər. Və salam, sücət bundan ibarətdir. Ancaq orada bir insan taleyinin, deməli, məhz gedib bir boşluğa çıxması, ömrün bir fragment üzərində bəlkə də dəyişə bilmə ehtimalı ki, bu belə olsa belə olardı. Belə deyək, illahda Seymurla mənlə yaş, həm yaş olan insanların, deməli, qocalığın astanasında, yaşlılığın astanasında olan insanların tərəddübləri, təbəddülatları o qədər incə, o qədər belə təsirli, o qədər detallarla verilib ki, mən məsələn olduqca bir bədii mətn kimi olduqca zövq aldım o hekayədən. Mən Seymura uğurlar arz oluyuram. Onun xüsusilə azadlığı və yazıdakı səmimiyyəti, ürəyi ilə varağının arasındakı məsafənin azlığı böyük ehtiramlara layiqdir Seymur Baycanın və yaş keçdikcə biz Seymuru daha çox istəməyə başlamışıq. Mən ona can sağlığı arz oluyuram. Bu uğurlu kitab münasibəti ilə həm oxucuları, həm Seymuru təbrik edirəm. İnşallah yeni-yeni əsərlər, romanlar, hekayələr gözləyirik. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.